Övladınızın dünya görüşünün, intellektual səviyyəsinin formalaşmasının, yaddaş diqqət və məntiqi gücünün, yaradıcılıq qabiliyyətinin kəşf edilməsinin, əylənərək öyrənib inkişaf etməsi üçün Tiamo Dahi Uşaq Mərkəzi var. Məhz mərkəz sayəsində Tiamo Dahi Uşaqlar Mərkəzində balaca dahilər yetişir. Tiamo Dahi Uşaq Mərkəzinin peşəkar təlimçiləri tərəfindən hazırlanmış təlim proqramı sayəsində balacalar saniyələr ərzində bir neçə çox rəqəmli ədədin toplanıb çıxılması, vurma bölmə əməliyyatlarını dəqiqliklə yerinə yetirməklə riyazi biliklərini möhkəmləndirəcəklər. Mental arifmetik kurslarımız sayəsində şagirdlərimiz qısa müddət ərzində inanılmaz nəticələr əldə etməsi buna bariz nümunədir. Riyaziyyatın asan qavranılması üçün Türkiyə Mat Plus proqramından səmərəli istifadə olunur. Bununla da övladınız ən çətin hesablamanı əylənərək yaparır. Dahi Uşaqlar Mərkəzində həmçinin IQ testləri, yaddaş və zəkanın inkişaf proqramı, diqqət dağınıqlığını aradan qaldırması üçün hazırlanmış tədris proqramları, ingilis dili danışıq klubu, zehni və görmə qabiliyyətinin inkişafı üçün məşğələlər, mini bağça və yay məktəbi fəaliyyət göstərir. Təlimlərimizin gedişatını daimi olaraq nəzarətdə saxlanılması məqsədilə mərkəzimizdə hər ay açıq dərslər keçirilir ki, bu zaman uşaq valideyn qarşısında hesabat verir. Bununla da valideynlər övladlarının bilik və bacarıq inkişafını ardıcıl olaraq izləmək imkanı əldə edirlər. Mərkəzimiz bir sıra istiqamətlər üzrə tədris proqramları həyata keçirməklə yanaşı, uşaqların dünya görüşünün formalaşması üçün ardıcıl olaraq müxtəlif formalı tədbirlər, müsabiqələr, olimpiadalar da təşkil edir. Bu yay tətilini şagirdlər həm əylənərək istirahət edəcək, həmçinin öyrənəcəklər. Elə sizdə Tiamo Kids Dahi Uşaq Mərkəzinin yay məktəbinin yaratdığı imkanlardan, bütün təlim proqramlarından endirimlərlə yararlana bilərsiniz. Uğurlu gələcəyə Tiamo Kids Dahi Uşaqlar Mərkəzi ilə birgə addımlayın. Uşaqlarınızı dahi edin.